və həyatın gözəlliyini, insanın cəsarətini əsas bir yer kimi götürən yazıcı öz xəstəliyinə bağlı apara bilmir və intihar edir. Axırıncı 10 saniyə kəsərsən. Bilirsiniz uşaqlar, intihar etdim. Bəli, orada solmaz özdə qəşəng qeyd edim. Həyat eşitdi. Yaşamalı gözəlliyi, sonra özünü asır. Bəs orada bizim gördüyümüz bu baş qəhrəman əvvəldən axıra qədər mübarizə aparır, ölümə təslim olmur. Sizcə onun səbəb nə idi? Həyata olan sevgisi. Başqa? Ölüm qorxusu onda hiss olunurdu. Səncə ölüm... Əslində məncə o ölüm qorxusuna görə yaşadı. Çünki ölüm qorxusu olmasaydı özünü öldürərdi elə. Nəyə gözləyir ki, canavarla eləsin? Ölməyə nə var ki, qıçı da sınır, özünü çaylara qova bilər. Yəni çox da belə zəhmət tələb eləmirdi də. Məsələn, ölüm qorxusu ilə yaşamağa vaxt Mübarizə aparırdı o. Mübarizə ölməmək üçün aparırdı da. Tez-tez nəyi? Bəli, nəyidir? Nəyə ümid bəsləyirdi? Harasa gedəcəkdi, nə idi o? Kimdir? Gəmiyə çıxmaq istəyirdi. Göhleriş adlanan yerə çıxmaq istəyirdi. Həmin yerdə onu nə gözləyirdi, nə fikirləşirdi? Gəmidə yox. Dostu Bilo fikirləşirdi ki, orada onu gözləyir. Sonra orada nə var idi? Bəli, silah-sursatla dolu ambar var idi və hətta orada qida, bol qida da olduğunu düşünürdü. Sonra orada belə bir məqam var, deyir, bu qədər mübarizə apardıqdan sonra ölümə təslim olmaq ədalətsizlik olardı. Sizcə bu hansı hissəydi? Mən niyə belə düşünürəm? Canavarı boğduğu Böyle çətinliklərlə qarşılaşdı. Məsələn, az qaldı, canavarlar, vəhşi heyvanlar çıxdı qarşısına və o çox mübarizə apardı. Ondan sonra artıq təslim olmaq bir ədalətsizlik sayılacaq. Bəs nəyə görə ədalətsizlik sayılırdı? Bəs nəyə görə məhz həmin canavarın yemi olmaq istəməz? Çünki həmin canavar özü zəif idi, tabii ki. Müəllif bəs elə zəif canavarı gətirməklə bu obrazı nəyi göstərir? İkisi də məsələn xəstə idi, ikisi də yəni ölümün döşəyindəydi. Amma hələ də hissləri var idi. Yəni qarşına olmaq istəmirdi. Necə olur ki, insan qalib gəlir? Əslində canavar ümidləri qalib gəlmək istəyir, amma son anda adam özü artıq belə düşür ki, yəni ölümün döşəyindədir. Yəni ağır idi, yəni son anda dəyişir. Amma fərqli olaraq insan şüuru var. Əla, bəli, insanın şuuru var idi. Şuur vasitəsilə o qalib gəlir. Bəs nə edir də qalib gəlir? Burada nə baş verir? Sonra canavar yaxınlaşır, boğazına yapışır. Əslində bir canavar hər şeyi onun əlindən işləyir, amma dişlər Hətta birinci zəif dişləyir, sonra deyirlər ki, təzyiq artır. Baş qəhrəman. Aha, baş qəhrəmanın zəif və güclü tərəfləri. Zəif tərəf hansıdır, güclü tərəf hansıdır? Siz oxuyardınız. Zəif tərəfləri iradəsi, əzəməti, dostuna qarşı inamı idi, ona güvənməsi. Aha, sonra, sormaz. Güclü tərəfləri əzəmşar idi, hər işlərə mübarizə aparmaq lazım. Düşünmədən hərəkət etməsi zəif tərəf. Düşünmədən hansı? Düşünmədən, əla, qəşəng, düşünmədən etdiyi hərəkətlər hansılar idi? Fidandan başlayalım öncə. Məsələn, balıq o göldə olan suyu boşaltmağa başladı. Daha sonra oradakı deşiyə baxmırdı ki, yəni buradan balıq qaça biləcəyini düşünmədən hərəkət etdi. Səncə düşünmədi, nə səbəb idi? Düşünməməyi. Əslində mən azlıq idi. Mən o qədər az idi ki, mən düşünmədim, sonra fikirlə bağlı tutmaq idi. Ona düşüncəyə güc yəni. Azlıq, bəli, azlıq artıq onun ümidini itirir və orada tələsik hərəkət edir. Siz bu baş qəhrəmanın yerinə olsaydınız, hansı addımlar atardınız? Əsər oxuyanda fikirləşdiniz ki, mən belə edərdim. Bəli, güzel, biləndir. Yaşamalı mübarizə aparardım. Tam onun etdiyi kimi edərdiniz. Başqa bir Qurbağa da tutardım, balı da tutardım, hər şey gəlirdim. Qızılları. Siz orada bir fikirləşdiniz ki, qızıl artıq həqiqətən də boş və mənasız bir şeydir insanlar. Yaşamaq üçün. Bəlkə canavarın şuuru olsaydı, canavarı qızından alasını olar. Ümumiyyətlə, vəhşi təbiət. İnsan təbiətlə düzəlir. Təbiət sizcə qəddar. Yoxsa sınavdır, nədir? Orada hər fəsilərində, hər formasında, yəni insana qarşı qalib gəlmək olmayacaq. Təbiət insana qarşı sınavdır. Yəni orada qalib gələcəksən, hətta məğlub olacaqsan. Amma qalib gələcəksən. Amma bəs burada təbiət təsvirləri əsərin bədii təsir gücünü
artırırmı? Necə təsir edir? O barədə bir istəyərdim. Məsələn, bozdurmaqdan istifadə edilir təbiətdə. Sən bozdurmaq və ya da günəşin parıltısının boz olması, bozulurlar. Hətta baş qəhrəmanın öz rəngi də bozulur. Orada mən deyildi də, qəhrəmanın necə çətin yoldan keçdiyi, necə mübarizə apardığı, yaxud da şəraitlərdə yaşamaq uğrunda çabaladığını göstərir də, yəni artırır mənə. Bəs insan ümidini hansı nöqtədə itirir? Biz görürük ki, əvvəldən axıra qədər mübarizə Yani sadece bir müddet almıştı ayrılmalarından. Orada artık ümitsizleri, yani hayatlar yaşını sürdürmeye etkili hiçbir şey kalmadı. Yani burada mübarizə əsəri oxuyarsanız fikirləşirsiniz ki, onsuz da yaşamayacaq, onsuz da öləcək. Yəni belə bir mübarizə kalmadı. Oğlanın ümidi məncə qoymadı. Bizə də fikirləşən şey öləyə gedəkdə, yəni onun ümidi daha doğrusu yaşamaq hissi yaratsın. Məqsədi deyil. deməli sonda ölən ümidlərdir. Bu fikri ilə tam razılaşırsınız. Bəs ən sonunda görürsünüz ki, o qədər mübarizə aparır və axır ki, istəyinə nail olur. Onun cəmi ekspedisiyanın tərkibində olması. Ehtiyat edir də, məncə orada, hətta gəmidə gəlir orada Uzaqdan matrosların görürlər ki, sifarişlərin yanında alır orada. Qorxu və yastığın altında yemək Suallər hardan əldə edilir? Matroslardan alır, dilənçilik edir gəmidə. Dilənçilik edirdi. Bu nə idi? Bunu Ehtiyat eləmək, o nəsə kimi alçıdan daxlı, yəni Nəyə görə onlar yeyəndə, yemək yeyəndə, yəni dənizçilər yemək yeyəndə o əsəbləşir? o qorxur da məlli. Hətta neçə dəfələrlə özü də getmişdi ambara, kapitanın həyatında soruşur, yemək var, o da deyir ki, sonsuzluğa rəsəcə yeməyimiz var da, kifayət qədər. O da inanmır, hətta özü də gedirdi, sonra hətta qıfılatdırmışdı deyəsən ambara ki, bəs yemək ehtiyatı tutmasın da. Sonra bəs gedir matroslara dilənçilik edir, onların su faylarını alır. Sonra bir gün kapitan bəs bunları eləyir, axtarır, sonra gedir yatağının altından çıxarır. Hətta döşəyin arasında belə. Qansilər dolu içəylə, su faylarını. Nəyin içərisi? Döşək çəni çəkir. Döşəksənin içərisi, bəli. Uşaqlar, sonda bu xəstəlik kimi bunu dəyərləndirirdi alimlər. Alimlər necə olduğundaydı? Nə isə başqa Kilsə yapmışlar, deməli, valide olsun gəlmişlər, deməli. Bəli, alimlər edəli, onlar tədqiqat üçün gəlmişlər ora. Bəli. Və bu insanda baş verən bu xəstəliyi necə əlaqələndirdilər? Görüm elə Azlıq qorxusu. azlıq qorxusu deyirlər keçib gedəcək, yoxsa bu sağlamaz bir xəstəlik. Əsərin əsas ideyası, bax əvvəldən sual yarandı ki, müəllif bizə nəyisə çatdırmaq istəyir. Nəyi çatdırmaq istəyir? Sən biraz bir-birimizə fikrə... İnsan həyatında daimi çətinliklər olacaq, heç nə müvəqqət daimi deyil. Daimi olan yalnız müvəqqət çətinliklərdir. Yəni bunu da ki, insan elə keçib gedir. Yaşadığımız problemlərə baxmayaraq, hətta yaşamaq istəyirəm və ona ümidlə yanaşmaq aşlayır məncə. Məncə insan həyatına qarşısına gözləmədən, yəni nə qədər asan olsun, hər bir hissəsində çətinlik çıxır və insan bu çətinliyə hazır olmalıdır. Çünki hazır olmasa, bilir ki, yəni ya məğlub olmaq, yəni çox böyük 100% ehtimal, ya da 99% və insan bu çətinlikdə istər-istəməz nə qədər olsun mübarizə aparmalı, çalışmalıdır. Sonra məğlub olursa, əslində onun qabiliyyətdir. Çünki o bilir ki, mən bu mübarizə aparmışam. Şahmaz, intiharla bağlı bir şey deyə bilərsən bu əsərdə. Yəni səncə bu əsəri oxuyan intihara meyilli insan oxusaydı, nə fikirləşərdi? Məncə həyatda yaşadığı çətinliklərlə baş qəhrəmanın yaşadığı çətinlikləri müqayisə edərdi, özünü onun yerinə qoyardı və axırda intihar fikrindən dönərdi. Hətta utanardı. Şahmaz, bəs siz bu əsəri oxuyanda hansı hisslər keçirdiniz? O qədər gözəl, mükəmməl yazılıb ki, bu əsər, sanki obrazın yerində siz